Hər kəs çox yaxşı xatırlayır. E, Rusiya yönətimi xatın e, soyqırımı deyilən bir II Dünya müharibəsinin ən qanlı tarixlərində, e, tarixlərindən biri olan xatın soyqırımına Polşanı rəhbərliyini dəvət elədi. Polşa rəhbərliyi, olduğu kimi, Lev Kokenski idi, kimsə idi, tam yaddımdan çıxıbdı adları. Yəni bütün şey hökumət oturdu bir təyyarəyə. Yedilər, içdilər, biz gedirik xatın qətləyirəm. Onun soyqurumunun il döönümünü keçirməyə təyyarə olduğu kimi Smolensk aeroportuna, hava limanına gəlmədən içindəki mürettebatı ilə qonaqlarla bütün boyuşa hökuməti ilə bərabər qəzaya uğradı. Və bunun nəticəsi olaraq uzun illərdən bu yana anti-Rusiya fəaliyyəti palan Polşa hakimiyyəti olduğu kimi yox oldu. Və bütün ittihamlar Rusiyaya gəlməsinə baxmayaraq Rusiya elə vəziyyətə elə fırlatdı ki, Polşanın özü günahkardı. Onun Polşanın hansısa bir nəqliyyat naziri gəlib pilotların otağına girib deyib, dumana baxmayaraq təyyarəni düşürməlisiniz, əmr eləyirəm, siz mənim əmrə tam əməl olmalısınız. O da təyyarəni düşürəndə də təyyarə məhv oldu. Hətta qara qutulardan yazılar çıxdı, kimin himayəd olduğu sübutlandı. Yəni Rusiya bütün dünya bilir ki, bu təyyarə qəzasının səbəbkarı Rusiyadır. Ona baxmayaraq Rusiya sudan quru çıxdı. Və dedi ki, Polşa pilotunun, poliak pilotun texniki səhvə yol verməsin nəticəsində bu qəza baş vermişdir. Biz üzüntümüzü bildiririk Biliymiş, və bə. s. və ilə hələ. Amma ondan sonra nə politikalar işlədi, nə politikalar? İndi baxın, e, e, raket düşdü. Dur. Və raket düşəndən sonra hər tərəf arxdır. Görəsən raketi kim atdı? Necə atdı? Əlbəttə ki, raketin Ukrayna tərəfindən atılması istisna deyil. Raket e, hava hücumundan müdafiə üzrə bir rak e, sistemin raketidir və Ukraynada hava hücumundan müdafiə olması qəyyətən doğal bir şey idi müharibə dövründə. Amma mən sizi inandırıram. Bunu hərbi ekspertlərimiz də hər halda e, təsdiqləyərlər. Rusiyanın əlində EL sistemlər var ki, ə əla xüsus rus istehsalı olan sistemlər. Dünyanın arasından hər hansı bir raket atıldığı vaxt o raketin uçma yönünü, mənzilini, düşəcəyi yeri ə hamsını dəyişmə imkanı var. Yəni əgər o raket Ukraynadan hər hansı bir rus mövqeyini vurmaq üçün atılmışdsa da ya peyk vasitəsi ilə ya yerel ya yəni torpaq vasitəsi ilə, yəni karasal deyirlər də, hə səthi kontrol vasitələri ilə o raketin yönünü dəyişdirmə imkanları var Rusiyada. Hı. Və mən sizə inandırram, Bayden bəli etiraf elədi ki, Ukraynadan atılıb. Bəlkə bu gün səhər Zelenski də qayıdıb deyir ki, bəli Ukraynadan atılıb, amma ən yaxşı açıqlamanı verdi Erdoğan. Erdoğan dedi, gəli tələsməyin, tələs bir dəqiqə. Texniki problem ola bilər. Erdogan istihbaratı yaxşı çalışır. Siz o istihbarat idi yoxsa Rusiya yeah, yönümlü yeah. olması ilə əlaqəlidir? Yeah, yeah, Çünki Erdogan faktoru hal-hazırda son vaxtlar deyir mən de, tələsməməyin tərəfdariyam. Amma gör Rusiya Putin deyirsə inanmaq lazımdır. Bu, bu cümlələr bir-biri ilə qarşılanmır axı Fərid bəy. Qeyseq Q20-də bəli anti-Rusiya əhval-ruhiyyəsinin ruhiyyəsin. əhval olduğu bir yerdə Erdoganın qalxıb da Rusiyanı dəstəkləməsi dəstəkləyəcək bir komfort ola bilməz. Ankarada eləyə bilər, İstanbulda eləyə bilər, Moskvada, Soyuikdə deyə bilər. Amma G20-də bunu biraz özünə e, icazə ver. Bu komfort Hı -hı. olmaz onun üçün. Hı -hı. Onun üçün ən yaxşı cavabı texniki sərf ola bilər. Texniki sərf nə deməkdir? Hı -hı. Onu Ukrayna da e, buraxa bilər o səfi, Rusiyada həyata keçirə bilər. Yəni raket atılmağını atılıbdı. Raket atıldıqdan sonra uç, o havaya o bilirsiz nə yoxdur, bu müasir dronlar var. Dronları telefonlarda idarə edirlər. Və dronun işləmə tezliyi var. O işləmə tezliyinə bu smartfondan yox, bu smartfondan daxil olduğu zaman o dronun yönetimi keçir bu smartfona. Bu artıq dəvərə dışı qalır, Hı -hı. yəni çevrə çö xarici qalır. Hı -hı. Eyni ilə Rusiyanın özünün istehsal etdiyi raketlərdə o şəkildə fəaliyyət göstərir. Bir yerdən A nöqtəsindən B nöqtəsinə uçmalıdırsa, Hı -hı. A nöqtəsindən uçur, gedir C nöqtəsinə düşür. Niyə? Çünki o siqnal perxbat nədir deyə əldə edilmişdir. Əldə və o siqnal alıram məsələsi var bir də şeyin Özerinskinin. Məncə o siqnal alıram məsələsi də bununla əlaqədardı ki, bəlkə də indi bu bir teoriya olaraq deyirəm sizə, nəzəri olaraq deyirəm. Burda Rusiyanın Ukrayna tərəfindən buraxılmış roketi idarə etmə məsələsi gündəmə gələ bilər. Yəni o siqnalı Rusiya ələ keçiribdi və özü istədiyi yönündə Polşaya yatıbdi ki, baxın, gördünüz. NATO NATO deyirdiz. NATO-nun 4-cü maddəsi belə gəldi. Digər ölkələrin qatılması belə getdi. Göstərin özünüzü görüm necə göstərirsin. Verilişimizin başında dediyimiz kimi bir güllə ilə 2 doğşan, hətta 3 doğşan vurur. Hı -hı. Həm Amerikanı, həm Ukraynanı, həm ə, Avropanı. Yəni mənim fikrimcə bu sadəcə ola beyin bir beyin, özümün bir beyin məhsulundur. Hı -hı. Bu raketin Ukraynadan havalanan bir raketin hava müdafiəsindən qorunma raketinin Polşaya düşməsi Rusiyanın həyata keçirdiyi, yəni e, elektronik e, müharibə deyim də, belə elektronik Hı. cihazlar vasitəsilə həyata keçirilən bir müharibənin bir metodudur. Hı -hı. Və bunu necə həyata keçirdilər, texniki vasitələrlə necə edirlər, mən onu bilmirəm, amma Erdoğan dediyi kimi bu bir texniki xəta ola bilər və yaxşı araşdırmaq lazımdır. Tələsməyin şəklində onun tərəfdarıyam. Yəni ola bilər ki, gələcəkdə əsə ciddi bir araşdırma olsun, bu təsdiqlənsin. Ola bilsin heç vaxt təsdiqlənməsin, amma Ukrayna tərəfindən atılan bir roketin Polşaya düşməsi bu Moskvanın həm Vaşinqtona, həm Varşavaya, həm də kiyevə qarşı üçtərəfli bir təxribatıdır. İndi görürsüz, xaxtlaşma düşüb. Üçü də bir-birlərinə qarışıbdı ki, biz neyə? NATO tərəfdən qarışıb, Polşa bu tərəfdən, Kiyev bu tərəfdən, buda əllərini ovuşdurub-ovuşdura İndi Pescov getsən bunu denen, görə biləcək. Ondan başqa Hiç bir şey yoxdur. Çünki Poşenin Ukrayna toquşar mı bu məsələyə? Çünki əlbəttə. real vəziyyət göz qabağındadır. Yəni bu bu fitə getməzdirl deyə Həlbət düşünürəm mən. Getməzdirl, amma deyir ki, eee üzük tapıldı, amma Sadık Astaz belə bir anekdot var. Hı -hı. Deyir, eee üzüyümüz itmişdi. Bilmirsən harda? Deyir, yo bilmirəm, mən götürməmişəm. Nə olub? deyəndə heç üzük itmə tapılmağını tapıldı yəva gələn qonağa deyir. Amma də içimizdə bir his qaldı ki, bəlkə o sən oğramışdı. Bu <laughs> da oyun kimi. Onlar aralarında barışacaqlar, <laughs> e, amma içində bir his qaldı, bəlkə də doğrudan da Ukrayna bizə qarşı nəsə bir şey eliyibdi. Bu da Rusiyanın apardığı bir fəaliyyətdir. Yəni uzun illər boyunca siz əgər baxsanız, Rusiya uzun illər boyunca bax iki nəfəri bir-birindən elə Ermənistanla Azərbaycan tutdu da. Elə bariz nümunə bizlər yəni. Heç uzağa getməy. Baxın, o Türk xalqını, Osmanlı xalqını özünə düşman görür bütün Ermənistan. Nəyə görə? Rusiyaya görə. 700 il boyunca Osmanlı torpaqlarında bir nəfərin bir burnu qanamadan yaşayıb ermənlər. Hansı ki, bunlar Avropada yaşasa aidlar, Hindistanda yaşasa, İran'da yaşasa da əzilmiş bir xalq özləri gəldilər Osmanlıya. Osmanlı sultanı Qudüsdə e, e, Ermənlərə icazə verdi ki, gedin orda öz kilisenizi qurun adam olanda bir xristianlığı inkişaf elətdirin. Bunun nəticəsi olaraq rus təxribatının nəticəsində ermənlər hər hansı bir türk gördüyü zaman onları özünə düşman hesab edir. Rusun təxribatıdır. Dur, yəni biz dur. hamımız bilirik ki, 1-ci dünya müharibəsində ermənləri istifadə edən ruslar Osmanlı ilə 700 il boyunca bir nəfərin münaqişəsi çıxmırdı, indi hamı bir-birini özünə düşman hesab eləyir. Ərizəndə yerə məni Azərbaycan münəqişəni salır, onunla kənarda oturur, əllərini ovuşdururuşdur. İndi qarın bir-birinizə görünməli olacaq axı. Ah.